Xüsusi sponsor 166 təmizlik xidməti. Sponsorlar nömrə 1 tədris mərkəzi və Madeira Mebel təqdim edir. O mənim cahanımdır. Dünyamdır. Əsəbləşməsi pis olur. Hesablamışam. İldə 2 dəfə bəlkə sənir. Evdə əsasən anamın sözü keçir. Çünki həyat yoldaşından mübahisə eləyib haqlı çıxan kişi görməmişəm. Bir dediyimi 2 eləmir. Atam simic deyil, yığımcıldır. Aslında bilgiler için reyleri gelir. Çok helim adamdı. Bu evdekiler benim hayatımdır. Gün hayalından çıx, vay helim. Şehirden sıxır, qərbdə batır da. Böyle şeyleri məktəb vaxtı öyrənmək lazımdır. Ne olur bay helim, yaman gəzirsən o tərəfə bu tərəfə. Ayaq əzələlərinə işləyirəm də, ey hörmətli müəllim. Ayaq əzələsi işləmək istəyirsən, orada boyda ayaq aparatlarımız var. Ged orada işlə də, heç düz də gəzmirsən. Ha, bu qantel zatdır, deyirsən bunu düz eləmirsən. Gəzməyin nə səhvi, gəzirəm də. Həlim, necəsən? Salamatçılıqdır. Borc xiddəyə qədər də. Yaman yerdə axşamladım. Aa, sən nə tər adamsın, bir dənə dərman verdin mənə. Heç nə olmaz, sən məktəbə gəl görərsən. Bana gəl, gəl görərsən. Ha, bir dənə... Səlim, Səlim dinən güllə atmasınlar, girim otağa. Gir atan, onu söldürürlər. İşte neyse bağlı bir şey xarab edib, müdürlə deyib ki, 10 pulun ver. 3000 manat puldu. İndi pul axtarır, borc axtarır. Zarafat bir yana, pul lazımdır mənə, 3000 manat verə bilərsən. Ayda, həlim, varımıydı, bayaq dostum istədi, ona verdim, getdi. Bir yarım saat əvvəl istəsəydin. Bu variantlar ölməyib də, hə? Hələ də işləyir də bu variantlar. Hə, düz deyirsən, varımıydı, prosa sənə vermirəm. Bilirsən, ata, mən də hədiyələrə həssasam. İndi gözləyirəm, siz nə vaxt mənə planşet alacaqsınız? Ay bala, bir dəfə də sən bizə hədiyə aldı. Bir dəfə də gəldinən ki, ata, 5 dənə 5 almışam. Zəng elib mənə deyir ki, Cahan, mənə borc lazım deyir. Elə bir mən bankam, pul kəsən maşınam. Pul kəsən maşını? Ona da belə. Ha, çox maraqlı deyir ki, məsəl evində pul kəsən maşını. Cahan hanım. Deyirəm, görəsən o vaxtı saat olmayanda cəmaat necə oyanırdı yuxudan. Buna bax, özü oyanıb gedib, mənə oyatmır. Ayrı vaxt deyir, həlim dur, həlim dur, işə gecikəcəksən. Kişi səhər tezdən durar, işə gedər. Buna bax, oyanıb mənə oyatmayıb. Bəlkə də mətbəxtə mənə üçün yemək hazırlayır, mən də dalınca danışıram. Aaa! Həlim, nə yaxşı oyanmışsan? Nə tez durmuşsan? Nə əcəb səndən? Neyniyim, gördüm, hər kəs özünü oyatmaqla məşğuldur, mən də özüm-özümü oyatdım. Yəqin mətbəxtə mənə üçün yemək hazırlayırdı, nə? Yox, nə sər yemək, nə sər süfrəsi. Biz mənim Hollywoodda yaşayırıq, həyatım. Bizim evin qanunları Hollywoodun qanunları tamamilə fərqlidir. Bizim evimizdə kişi və qadın hüquqları eynidir. Ona görə sən durursan, özünə yemək hazırlayırsan. Sağ ol səni, qaynanamın qızı. Yenə səhər-səhər. Həkimliyin tutub iyi növü çıxartmısan. Deyəsən, yenə dozadan artıq istifadə edəcəksən. Ay mənim cahanım, həyatım, canım gözüm. Sən bilmirsən bəyəm, kişi səhər tezdən oyanar, gedər, qazanar, gətirər. Qadın da evin işlərini görər. Həlim, hər şey işə gedib gəlməklə döyürək, həyatım. Evin işləri başqa, çölün işləri başqa. Mən hər gün 2 saat qabaq sizdən oyanıram, uşaqları durğuzuram, səni durğuzuram, yemək süfrəsini hazırlayıram, evi yığışdıram, yeməyi pişirirəm, sizi yedizdirirəm, geyindirirəm, işə gedirəm, gəlirəm, sonra neynirəm, sonra neynir, uşaqların dərsləri ilə məşğul oluram. Abi, mən yazdığam ki, mən yazdığ adamam, mən. Bir yazdığı gəlsin, həyat yoldaşı var. De ki, Cahan, yorulma, az iş gör. Yox. Nə yorulma, Cahan? Paltar yu, yemək pişir, ütlə, nə bilim, evi yığışdır, onu sil, pencəyimi, nə bilim, neyinə bəsdir də, bezdim məni. Sayanda adam dəli olur, Yaxşı danışdın, amma elə bil ortada biraz paltar söhbətini uzatdım. Düzdür, başqa danışıqları və içən deyə bilmərəm. Amma nəyi də bacarmaz o, sənin yemək pişirməyindən yoxdur da. Əla pişirirsən. İndi dur bir dənə səhər yeməyi hazırla. Qəşşəhcə, duraq özümüz üçün, yiyək gedək işimizə gücümüzə. Yaxşı da, sənsən. Bu dəfə sənin üçün hazırlayaram. Sağ ol. Bugün ağır gündür. O biri sinifdən futbol oynayacaq. Udmalıyıq,
Bu artıq prinsip məsələsidir. Valideynləri mənə vaxtında futbola qoysaydılarsa, indi PSG-nin az yaşlı sastavında oynayırdım. Keçən ilə dedim, gedək Fransaya, PSG-nin oyununa canlı baxaq. Dedi, yox, dərslərim pisdir. Əslində düz deyirlər, dərslərim doğrudan da pisdir. Ən yaxşısı, özüm pul yığım, özüm gedim baxım. İndi atam da mənə verdiyi xərcləri yığsam, 30 ilə geyib ora çıxaram. Belə olmaz, daha evdə mənə saymırlar. Yəqin maaşım gecikdiyinə görə olur, bunlar. Deməli, pulun olmadı, bir dəfə istədiklərini almadın, vəs salam. Bəs atalı, bəs o müqəddəs ad, hisslər. Bu gedişlə bunlar məni qocalar evinə də qoyacaqlar. Hələ cahana baxayım, mənə elə davranır ki, elə bir məni kimsə ögey övlad kimi gətirib atıb bu evə. Nə qayğı qalıb, nə sevgi, nə də hörmət. Amma başa düşmürlər ki, bu həyatda nə qazanıramsa, öz halal zəhmətimlə qazanıram. Hətta indiyənəcən nə qazanmışamsa, öz halal zəhmətimlə qazanmışam. Heyf deyildi bizim dövr. Bizim dövrdə belə deyildi. Evin kişisinə elə bu quru adına görə hörmət qoyurdular. Atamızın adından qorxurduq. Məsələn, elə götürək mənim özümü. Mən elə bilirdim ki, atamın elə adı gəlib məni döyə bilər. Atamın elə ayaqqabıları adama qaşqa bağlı baxırdı. Ürək eləyib, heç tozunu da silə bilmirdik. İndi mənim oğlum mənə deyir ki, fikrimi yayındırma, get, mən özüm eləyərəm. Müasirlik budur. Deyirəm, mən indi aya 100 min qazansaydım, hansı arvab, hansı oğul mənim bir sözümü iki eləyər. Sabahın xeyir olsun, mal mülkümün varisi. Necəsən? Yaxşıyam, atı, nə olub? Həmişə yaxşı ol, kişi oğlu kişi. Sənə bir dənə işim düşüb. Ata, səhərdən 2 dənə yaxşı söz demişsən, o da sənə aiddir. Mən burada yoxum, hə? Qulaq az. Bir dənə buna bax, gör bunu düzəldə bilərsən. Mesajlar gəlir, bağla da gəlməsin. Bax bir dənə. Nə mesajdır belə, qızlar yazır? Adı, nə qızlar? Bu ev elanlarına abunə olmuşdum. Hər gün gündə bir dənə mesaj gəlir. Özü səncə, bir dənə aşağıdakı mesaja bax. Avtobus dayanacağına elan vırıblar ki, 3 milyonluq ev satılır. 30 qəpik verib avtobusundan gedən adam 3 milyonluq ev nəyinə lazımdır? Düşünürlər ki, o varlılar maşından keçirə, astanovqada görəcəklər o elan. İnanasan, ətrafımda görürəm dostanış, 1 milyonluq ev tikib satırlar. Elə əsəbləşirəm, deyirəm hələ mən ipotekan pulum verib qutara bilməmişəm. Ata, bir dənə oyun işləmişəm, çox bombadır. Bir dənə oynayım qutarım, anam gəlməyənəcə. Sonra onun işinə baxaram da, düzəldirəm onu. Mən sənə deməmişəm, telefon bu qədər oyun yükləmə, donur axı. Ata, sən narahat olma. Mən yatanda deyib, yorğanın altına girib oynayacam ki, donmasın. Səlim, bəs bu telefon mesajlarını nə eləyəm? Sən narahat olma, atacan. Anamız bizi çağırmayanacan, vaxtımız var. Qoy, mən bir əldə oynayayım, sonra baxaram. İki oğlansan, bir əl oynayayım, nə davalı? Sən belə sözlər deyəndə, mən narahat olmağa başlayıram. Heç olmasa denək ki, iki əl oynayayım. Əsr kişi tası axıra kimi oynayar. Ata, nərdə oynamıram mən burada? Bu strategiyadır. Əskər yığırsan, sonra qeyb o birisilərin şəhərlərini dağıdırsan, öz şəhəri... Şəhər dağıtmaq nədə bula? Sən şəhər quran vaxtım deyirəm. Bax, sənə deyirəm, xəbərim olsa ki, sən kiminsə hasarına taşatmırsan, telefonu alacam əlindən. Bax, sənə deyirəm. Ata, nə olsun, nə oyundur da bu? Hə, oyun oynayanda da kişi kimi oynamaq lazımdır. Nəsə, ata, fikrimi yayındırma, qoy oyunumu oynayım da. Yaxşı, tez elə aşağıda gözləyirəm. Oyna, düş ha. Düşəcəm. Cahan, ömrüm, kəs mən. Nə mənə? Nə üçün dövlədə, nə olar ki? Həlim, yaman elə bir uşaqlaşmısan səni axır vaxtları. Özün elə də, iki kişisən. Nə olar ki, xanımım deyilsən, eləyəndə nə olar? Bəlkə... Bəlkə bir şirin çayıbı da qarışdırım, hə? Nə olar? Eliyim, mən başa düşə bilmirəm. Mən sənin həyat yoldaşınam, yoxsa şirin çayı qarışdıranınam. Özün iki kişisə, elə də ay həlimdə. Ata, mən də sənin yaşında olanda hər şeyi özüm eləyəcəm. İndi sadəcə dadını çıxardıram. Mən indi bu yaşında ana qayğısını duyuram. Bunun yaşa nə aidiyyatı var? Bu qayğı hər yaşda lazımdır. Mənə çatanda Cahan xanım o saat deyir ki, hələn öz əli, öz başı. Həyatım. Ay ata,
Deyəsən qısqanırsan mənə. O da yaxşı, qutar görək. Cahan. Ha. Ay Cahan, qurban sənə bir dənə bunu tut geyinim də. Həlim. Mən niyə tutmalıyam? Mən işə tələsirəm. Bəlkə sənə ayaqqabının ipində bağlayım mən. Ay. Səlim, harda qaldın ay bala? Gəl çıx da. Gəlirəm anacan, gəlirəm. Bir dəqiqə ərzində sizin yanınızda olacağam. İri addımlarla. İri-iri addımlarla sizə tərəf gəlirəm. Cahan. Hı. Belə axır vaxtlar nəsə olub ey sənə, bir tərsən ey. Mən? Niyə görə deyirsən, tələsməyimə görə deyirsən? Yox ey, elə diqqətsizsən ey mənə qarşı. Nə vaxt mən diqqətsiz oldum ey, nə vaxt? Mən diqqətsiz deyənə bax, ay əlim. Bax, bir dənə bax mənə. Bir dənə saçıma bax, saçımın rənginə bax, nə görürsən? Hə, nə görürsən? Ha, bir ton açmışam, amma nə? Həlim görmədi, həlim diqqətsiz oldu. Yadında da o Türkiyədə bir də üzü almışdıq, ha, təkkar. Nana o üzü? O üzüyü də itirdin, hə? İtirmədim, e? O üzüyü bir ay bundan qabaq, onun qaşı çüşmüşdü, ha, yerə. Neyinədim mən? Mən getdim, bax, sıra gün, buna bax, buna bax, buna bax. Bak, qoydurdum qaşı. Amma sən görməzsən axı belə şeyləri, mənim diqqətli hələbim. Yox, mən onu nəzərdə tutmurdum, Cahan. Mənlə elə rəftar eləyirsən ki evdə, elə bil heç mən yoxam, məni saymırsan. Yəni, elə bil həlim adda bir adam yoxdur evdə. Nə bilim, çox qəribə olmuşsunuz, bəlkə maaş almıram deyənə ona görə belə eləyirsiniz. Həyatım, hə? Mən nə vaxt sənə... Ola bilər, indi mən də özümə söz verirəm, bundan sonra 3 dənə işdə işləyəcəm. Üçünün də maaşını gətirəcəm evə ki, tək evdə belə söz söhbət olmasın. Mən diqqətdən kənarda qalmayım. Səlim, harada qaldın sən, Səlim? Bax, indi gəlməz, mən özüm iri addımlarda gələcəm sən tərəfə. Bir dəqiqə maşında olmasa, mən sürüm çıxıb gedirəm. Gəlirəm, ay ana, gəlirəm. Heç başa çıxa bilmirəm də bu cahandan. Bura gəl görüm, qulaq asıl. Sən dərsdən sonra gedib əlavə işləyib pul yatırban ova verirsən, gülmə. Yox, atacan. Yox, yox. Yox. Cəh, boğuşda. Boğuşda da növcə. Boğuşda da səbiydi. Yaxşı, get. Get, get, anon gözləyirsən. Mən başa çıxa bilmirəm bu cahandan. Mən bu cahandan başa çıxa bilmirəm. Uşaq vaxtı məni anam bacılarımdan çox istəmirdi. Amma cahan çox qəribədir. Ayandan çox Səlimi çox istəyir. Səlimə ən çox vaxt ayırır. Nə bilim? Nəysə. Hansı xəbərin başlığını oxuyursan, maraqlı gəlir. Açı bu çini oxuyursan, başqa şey çıxır. Hələ ən yaxşısı Facebookdur. Onda heç olursa bilirsən ki, dostların yazır da. Ən azından doğru məlumat paylaşırlar. Salam Cahan, necəsən? Bağışlayı, biraz işim çıxdı. Ay qız, canın sağ olsun. Şey eləyirdim, işim var idi, ona görə biraz gecikdim. Neyinirsən, necəsən? Belə deyək, yaxşı deyək, yaxşı olan. Görürəm, yorğunsan nəsə. Bəlkə sən bir stakan qəşək naləli çay deyək gətirsinlər. Yaxşı olar. Xanım, bir də zəhmət olmasa çay gətirərdiniz də. Xüsusi müştərimizə. Sən bizim xüsusi müştərimizə, ona görə demirəm ki, sən çox pul verir səni, biz səni çox istəyirik. Amma bax, Xatirə, bu söz heç fikrimdə gəlməzdi. Amma dedin, fikrimə saldım. Onda elə eləyək ki, heç belə söhbət elə bir olmayıb. Yaxşı, yaxşı, unutmağa çalışaram. Day, sən səndə. Ay Cahan, səndən bir məsləhət almaq istəyirəm. Mənə bir təklif gəlib salonuna. Ora getmək istəyirəm. Nə deyirsən? Xatirə, buradan çıxıb gedəcəksin orama? Üzün dedin də mənə, bir dənə obyektin olsun, ora gəlim, gedim. Üzün deməmişdir. Ay qız, yaxşı, yaxşı, sən mən görüm, haradadır, uzaqdır, yaxındır. Budur, buradır, yaxındır. Haradadır? Xırdalanda. Xatirə, Xırdalan o boyda şəhəri, o boyda Bakıya yaxındır, axı. Yəni, bir məsələ var da. Amma yox, narahat olma. Mən sənin yanımam, hara getsin, gələrəm. Ay qız, səni yoxluyurdum, hara gedirəm mən? Ay səni, Xatirə. Bilim görün, mənim yanıma gələcəksən yenə, yoxsa yox? Gördün, yoxladın. Görsən, Cahan aləmdir, aləm. Cahandan yoxdur da, yoxdur da. Hayda, harada qaldı bu müəllimi? Ayda filan qədər maaş alırsan, gəl məşgülü keçdə. Nə olub, ay həlim, yenə öz-özvə danışırsan.
Ya, heç nə. Ayrı vaxt deyirəm yanımdan kənara çəkilmirsən. Göstəriş versən ki, onu belə elə, bu falan şeyi belə elə. İndi gedirsən öz işindəsən, heç mənimlə maraqlanmırsan. İndi deyirsən ki, ged özün üçün orada qızışma hərəkət elə. Bayaqdan qızışmışam gözlərimə, qan gəlib, məşq üçün ləzzətli meydan gəlib. Gəl dərsimi keç də. Daha neçə vaxtı özün məşq eləyirsən də, o təzə tələbələr üçün lazımdır. Adam maaş almayanda evdə urvatsız olduğunu bilirdim. Amma zalda da belə olduğunu bilmirdim. Ay Həlim. Maaş alanda verəcəm də pulu bu da. Sən bu ağır ştangın altında da məşq eləmirsən. Ən maksimum qaldırdığın çəki 10 kilodur da. Nə oldu? İndi məşqimi bəyənmədin. Sən nə deyirsən, onu da eləyirəm də. Yox, yaman əsəbisən bugün, nə olub? Səncə, mən əsəbi deyib əsəbi eləmə. İndi qızışdıracaqsan, geyib girəcəm ağır ştangın altına qalacam. Yox, nəsə xoşuma gəlmirsən. Bugün çox əsəbsən. Gəl sən ağır məşq eləmə. Gəl keçək sən velosiped elə. Lazım deyil. Nə vaxt maaşımı alaram, zalın pulunu ödəyərəm, onu da sən deyənləri eləyərəm. İndi get, mən öz proqramımla məşq edirəm. Ay, özün bilərsən, necə məsləhətdir. Gedirəm təzə tələbələrin yanına. Hə, təzə tələbələrin yanına gedərsən axı, çörək onlardadır. Darıxma, qoy maaşımı alım, əvvəlki kimi fır-fırı başıma dolanacaqsan. Pulu verəndə bütün nəsli kökün problemi mənə danışırdın. İndi elə sifət eləyir ki mənə, elə bir bunun bibisinin ərinin bacısının evində problemi mən yaratmışam. Beynim qızdı ya, indi gəb 150 kiloluq daş qaldıracam. Dünənlər nə olmuşdu? Yazılanda səsin bir təhər gəlirdi. Yaman belə nastrenyasız idim. Ay qız, nə olacaq? Həlim də həmişəki kimi. Deyir ki, Cahan, sən mənə evdə gün vermirsən, işıq vermirsən. Aha. Üz göstərsən, sifət eləyirsən. Ay nə bilim, məni ciddiyə almırsan, trip atırsan. Belə bir şey olar. Ay qız, kişilər elədir də. Öz rahatçıqları üçün hər roldan desən çıxırlar. Boş ver onları. Mən də elə onu deyirəm də. Ay deyim də bir dəfə. Bir qadın dursun, sifət eləsin. Sıralı deyirlər ki, atam olmasın. Nə olub? Elədir də, elədir. Deməli belə, sən ona izah elə ki, kişilər yarandı, gördülər ki, onlar üçün çox çətindir də, rahat deyil. Sonra qadın yarandı. Qadın yarandı, gördü ki, kişilər üçün rahatdır, onlar üçün çox yaxşıdır və başladılar sifət eləməyə. Ey Xadirə, sən çox düz danışırsan. Amma mən sənə kimi hazır cavab deyiləm. Mən bunu necə deyim axı? Ay qız, mən bir söz deyən kimi haqlı olan yerdə həli məni iki dəqiqəlikdə haqsız çıxardı. Elə bil ki, mən həmişə haqsız danışmışam. Sonra da mən iki gündə oturub fikirləşdirəm ki, ay Cahan, sən harada səhv bıraxmışsan, harada haqsız edin. Amma yenə başa düşürəm ki, əgər belə-belə düşünmüşəmsə, deməli ha, onun səbəbi var imiş. Ay qız, boş verə bu kişiləri, başını bıraq. Onlara çox üstünə düşsən, çox şey çıxardacaqsan. Nəsə, bilirsən, dünən nə olub? Bir kişi maşını saxlayıb qışqırır. Almalardan qalmadı, almalardan qalmadı, Çernobıl almalar. Mən də daha üzrəm. Nə almaları? Çernobıl. Elə də deyir? Elə də deyir. Bir Çernobıl almalarına qalmadı. Ah, hə, özümü saxlaya bilmədim, çıxdım çölə. Dedim ki, ay qardaş, sənin bu Çernobıl almalarını, zəhərli almaları kimə lazımdır? Kimdir sənin burada? Qayıtdık, ay bacı, xəbərin yoxdur, kilo-kilo alanlar var ki. Kimə? Kimi baldızına, kimi qaynanasına, kimi ərinə, aşında qalmır almalardan. Görə insanlara bax, hə. Deyirəm Xatirə, birdən sən də alarsan, ha, bir iki kilo, hə? Səs eləmə almışam bir kilo, istəsən sənə də verərəm. Ay qız, lazım olsa deyəcəm. Hə, deyərsən verərəm. Verərsən. İndi mən bu gündəliyi hara gizlədim ki, evdəkilər görməsin. Anam bilsə ki, ədəbiyyatdan uçanmışam, gözümü çıxardacaq. Elə də yox, çıxartmayacaq, deyəcək. Əslində, onun da faydası yoxdur. Bütün günü deyinəcək. Ata bax, bütün günü ədəbiyyat oxuyur. Hər şairdən bir misal çəkir. Sən isə ədəbiyyatdan üç almışsan. İndi mən anama necə başa salım ki, atamın dediyi şeirlərə görə üç almışam. Bilsəydim ki, bu şeirə görə mən üç alacağım, gedib elə sinifdə Bəşir Yəri meyxanasını oxuyardım, elə sinifdə trendə düşərdim də. Atamın da çəkdiyi bütün misallar, misralar, onası da bizim milli folklorumuzdur da, bizim atalar sözümüzdür. Sadəcə Shakespeare Çexov adından deyir bizə. Amma nə fayda ye? Anam onsuz da bir bəhanə tapacaq, atamı qoruyacaq. Mənə də ki, səhv çıxardacaq. Deyirəm, ay Nigar, gözəlləşdir məni. İndi mən səni elə makyaj eləyim ki, olasan ceyran. Deyirəm ki,
Bax, kadınlara ceyran deyirlər, maral deyirlər. Bəs bu kişilərə niyə görə deyirlər? Pələng, şir kimi, nə bilim, nə kimi? Sənə də söz demək olmur, gedir sallab sözün dərinliyinə. Heç vadalaslar səni kimi dərinə getmir. Ay qız, yox, maraqlıdır da mənə. Deyirəm ki, sən də yanıma axın, hər gün xanımlar gəlir də, ceyranlar gəlir, maral eləyib bıraxırsan onları. Sən bəzəndin, bəzənmədin, mənim elə toz quşumsan. Sən gözəl, xoş sözlərindən həlimdə də olsaydın, İqər, necə gözəl olardı? 11 il yox, 15 il onun evli olardım. 5 il oturub gözlədim ki, bundan bir gözəl bir söz çıxsın. Dedim, yox, yox, hələ hamısını sallar, içində-içində saxlayır. Mən də evləndim, fikirləşdim ki, görəsən, üzə çıxacaq bu sözləri, yoxsa yox. Nə oldu, üzə çıxara bildin? Hə, qız, yox, həlim sevgisini öz əməli ilə göstərmək istəyir. İndi sən mənə de görüm, sən hansı əməli ilə başa düşürsən ki, həlim səni əvvəlki kimi sevir? Ay, qız, əvvəlki kimi sevir, onu bilirəm, dəqiq. Bax, görüşəndə, lap, onu da görüşəndə. Özünə dönər alanda məndən heç vaxt soruşmurdu ki, ay, Cihan, sən istəyirsən dönər, yoxsa istəmirsən, hələ özü alıb yiyirdi. Hələ, indi də, ne? Su alanda məndən heç soruşmur ki, su istəyirsən yoxsa, hələ özü üçün alır, və səo. Necə? Dönəri alır, özü yiyir və sənə vermir. Nə vicdansızlıqdır? Yox, o deyir ki, yadımdan çıxır da, yəni ona görə. Hə, şükür Allah, elə bildim vermir. Əsas odur ki, sonradan səni başqa bir yerə yemək yeməyə və yaxud da bir restoran aparır, gedirsiniz ya, Rəbər? Ay qız, aparır, restorana da aparır. O dönər məsələsinə gələndə də dönəri dişləyir. O qədər romantikdir ki, mənim həyat yoldaşım. Sonra da deyir ki, Cahan, həyatım, gələ sən də bir dənə dişlə. Vay, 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 sənin əməlli başlı gözün sevgidən kör olur. Mən dilə bilirəm ki, telefondan gözlər kör olur. Adam maaş almayanda əzələlər də sözünə qulaq asmır. Güc ver, Həlim, güc ver. Sən bunu bacaracaqsan. Güc ver. Öp! Nə oldu, ay Həlim? Nə oldu, nə oldu? Nə oldu? Heç nə. Sürətlə gelirdim, sağa dönəndə qantel çıxdı, qabağıma girdim. Qantelə nə qədər siqnal verdim, fikir vermədi. Nə olacaq, düşdü qoluma da. Ay, Həlim, qoy bir baxım, düzdür görüm. Dartma. Heç nə yoxdur, bir damcı buz qoyacaq, çıxıb gedəcək, heç nə yoxdur. Can candan ayrı deyir, nə vecbə, təcili yardım çağır, sən can ölür ə. Ay, Həlim, mən bu zada day neçə ilin məşqçisiyəm, çox adama məşq keçirəm, bilirəm də, sənə deyirəm ki, heç nə olmuyor. Narahat olma. Mən də bu zalda neçə ildə gəlib gedirəm, bilirəm də, nə var, nə yox. Sənə deyirəm, təcili yardım çağırdı, ölür ə. Neynirsən axı təcili yardımı? Biraz səbirli ol, keçəcək. Məllim, adam indi aylıq pulu verməyəndə belə eləyərlər. Ay, iki adamsız, bu nə hərəkət edirsiniz? Həyatım, bax, çayı gətirdim. Ay, çox sağ ol. İçmiş elə. Çox sağ ol. Bir də qurban sənə mənə meyvə doğrayarsan. Baş üstə. Hemoqlobinim aşağıdır. Aha, başa düşdüm. Sonra nə istəyirsən? De görüm, nə istəyirsən? İşte deyib. Bir də keks pişirərsən, glikozan da aşağıdır. Nə istəyirsən, onu pişirərim. Lap istəyirsən, Mendeleyev cədvəlində nə varsa hamısını yığıb üçün sən qabağı o, hə? Peki, sən ağlama, nə olar? Zarıma. Ay, Cihan, ağrıyıram, canım ağrıyır. Bilirsən, nəyə heyfim gəlir? Nəyə, atım? O idman zalına tökdüyüm pullara. Neçə vaxtı məşqələ, indi otur evdə, yığdığım bütün əzələ kütləsi əriməyə başlayıb. Heyf o pullardan. Həyatım, məncə sən heç nə dərdin çəkmə, özünü yorma. Nə istəyirsən, de, biz eləyək. Mənim yerimə məşqə gedə bilərsən. Yığdığın əzələ kütləsində sonra mənə implantasiya eləyərik. Yaxşı fikirdir. Ooo. Onda belə eləyək. Gəl, mən sənin yerimə də yeməkləri yiyim. Yo, yo, yo. Həyatda ən çox zövq aldığım şeyi sənə verə bilmərəm. Özüm yiyəcəm. Onda 5 də qaldı, sənə boynu var. Yox, mən bu evləri Həlim gələnə qədər yoxşdurmalıyım. Yoxsa yenə başlayacaq ki, bunu taxma, işıq yazır, pul yazır, ay nə bilim nə. Bu kimdir, yenə gəldi? Hə, Gülən dam, sənsən? Salam, ay Cəhan bacı, həmişə təmizlikdə, nə arsız, nə inirsiz? Tostoranınızın səsi bizə gəlir.
Bu nədir, nə var, sən yığışdırırsan mı? Yığışdırırdım da, yəni yığışdırırdım, elə bir ki. Deyirəm, dətər adamsan deyil. Sən demə sizin toz soranınız var imiş. Mən də neçə gündür evi əlimlə süpürürəm. Az ayıf deyilmi, qonşuyuq burada. Sən mənim canım, ay Güləndar. Bağışla məni. Mən həyatımı özümə bunu bağışlaya bilməyəcəm ki, mən sənə deməmişəm. Necə mən bunu unutmuşam, vay, vay. Güləndar. Təzə maşınımız da var, paltar yuyan. Lazımsa paltar... Hə, onu deyirdim. Paltar yuyan maşınınız varsa, sən canım, al bunları da at maşına. Mən əlimlə yumaqdan yorulmuşam. Adam nə qədər öy süpürər, öy yığışdırar, paltar yuyar. Sən Allah bunları at, axşam gəlib götürər. Oy. Yaxşı-yaxşı, sən mənim canım, de görüm, niyə görə gəlmişsən Güləndam? Heç nə, dedim, bizim kişi bayaq sazı o qədər başında ifa eləyib ki, sizin öydən eşkdən uzaq. Kişi çay istəyir. Bizim də qazımız kəsilibdir. Dedim elə bu çayını ki gətirimcə sizdə də qoyaq qızsın. Başa düşməmişsin, qazımız kəsilib, işığımız da kəsilib. Az indi işıq kəsilməyib deyə mən öydə bunu işığa mı qoymaz? İşıq bilirsən neçəyədir? Bu mənim cehizliyimdir, mən bunu gələndən bircə dəfə yandırmamışam. Pul yazır, pul! Belə-belə pul yazır. Yaxşı, ay Güləndəm, sən mənim canım ev yığışdıram. Sən qoy burada, gec gələrsən götürərsən. Yaxşı, ay ölənlərə rəhmətli, paltar yadından çıxmasın başına dönüm. Deyirəm, bu qonşularda üz var, üz. Paltarlara bax, bu, mən ev yığışdırma, yoxsa qonşunun işini görməliyəm, başa düşə bilmirəm mən. Səlim, bir dənə oradan konfet açıb yer atıyam. Ata, sən neçə ildi idmanla məşğul olursan? Necə oldu ki, sən qolun zədələndi? Yəqin ki... Bir dəfə çox yük götürdün, hə, üstünə? Ay oğul, atan o qədər yükün altına girib ki, bu qol sınmaqdır, ayaq sınmaqdır, hamısı boş şeydir. Əsas odur ki, qəlb sınmasın. Qəlb ki sındı ya, apart Allah. Ay, sən belə danışma, nə olar ki? Sən indi misallar çəkirsən, mən məktəbdə o müəllimənin qabağında belə misallar çəksən, məni üç yazar. Misalın sənə, yəni? Halal olsun sənə. Uşaqda fərasını bax, burdan bura bizi alladır. Yaxşı ki, bu evdə mən varam, nəsə bir şey olan kimi atırsınız mənim üstümə. O saat məndə günah tapırsınız. Həlim, de görüm, işə xəbər eləmsən. Birdən oxudan müqaran qalanları, birdən bilməzlər. Deyirəm, səni işdən qovarlar. Ay qız, sənin yoldaşın elə belə oğlan deyil. Dəlillə, subutla göndərmişəm onları hamısın. Neynəmsən, həkimdən spravka göndərmişsən? Ay yox, qolumun şəklini çəkib göndərmişəm WhatsApp-da müdürə. Deyirəm, ay həlim, yaxşı ki, ölüm itim olmuyor. Yoxsa bir də meyit də selfie eləyib göndərərdim. Ay, yox, bir dəfə eləmişəm onu. Telegramda hamı paylaşırdı. Yaxşı ki, vaxtında aradan qaldırdım onu. Yoxsa bir yabır olacaqdım. Nə qədər ki, gündəmə düşməmişdim. O saat aradan qaldırdım. 100% pul veribsindir bundan. Mən heç pul verən oxşayıram. Deyirəm də. Yiyib içməklə yola verdim, həll elədilər, sağ olsunlar. Aa, yavaş yavaş, ay Cahan, solu elə biraz, solu, solu, ooo, ay yavaş, ay Cahan. Sən mənim masaj eləyəndə elə bilən maaşımı almışam da, Cahan. Başa düşmədim, Həlim. Mən ancaq sən maaş alanda masaj eləyəm sən bəyəm. Yaxşı da, Cahan, iyi. Ooo, aa, ay, ay Cahan. Bağışda, bağışda, Həlim əlim, bağışda, bağışda, Həlim əlim. Aa, yavaş, ay Cahan. Qapı döyülü, kimdir gələn? Ə, sən Güləndam. Ay, ay Cəhan bacı, nə tərsiniz, nə var? Təkiz, sən gələsən, Güləndam. Təkiz, sən gələsən. Xeyir işlərə gələk, xeyirli günlərə gələk. Deyirəm, ay Cəhan, sən məndən təcrübəlisən, mənə bir-iki məsləhət ver də. Ay qız, məsləhətlər sənə qurban olsun, Nigar. Yenə 100% qaynana mövzusudur, hə? Necə də işarədən bilirsən, Sən mənə deyə görüm, ay Cahan, qaynanay da necə davranım, ideal gəlin olmaq istəyirəm də. Nigar, deyirəm ki, bunun ancaq məndə resepti var, işdə bütün qızlara masterclass keçirəm. İndi mənə deyə görüm, bir-iki məsləhətinə mənə də ver görüm. Ay qız, bunun bir çox yolları var. Bax, ən birincisi, bacı, ən birincisi hörmət. Bax, öz anıma necə hörmət eləyirsən, elə də qaynanay eləyirsən. Baxma da, qadın hörmət istəyəm. İkincisi, susmaq. Bana ne desə, sus. Bir de her şeyi gəbul var.
Yani ki danmadı seni, təhkir elədi, hirsləndi, sevdi. Sus, hiç dedim. Dignən baş üstə, baş üstə, baş üstə. Ha, bir də ən əsası. Biz qaynana eləmişik cin, şeytan. Ay bacı, elə deyil axı. O da bir insandır, bir insan övladıdır. Onun da ürəyi var, bir sevgi ehtiyacı var. Sən də onu sevgini göstərsən, o da onu hiss eləsə. Getdi, bütün ömür gəlin olacaqsan. Ay gülüm, güləndən bacın. Deyirəm, molla bir adı deyib ki, uzaq qohumdansa yaxın qohumsu yaxşı. Halal olsun ey sənə, adamın dar günündə də yanında olursan. Sağ ol, bacın olsun, ay həlim qardaş. Deyirəm ki, bu xaş gətirmişsiniz, yaxşı eləmsin, amma... İynə xoşum gəlmir də, ay həlim, iynə xoşum gəlmir. Az onun iynə qurban olaram, mən. O bilirsən nədir, sümük üçün bilirsən nə yaxşıdır. Başdan ayağa qalsiyumdur. Həlim qardaş, ondan ikicə gün ye, turp kimi olacaqsın. Ye, ye, ye. Nə qədər istəyirsən, ye. Belə turp kimi olma, dağ kişnişi kimi ol giran. Amma məndən uzaq ol. Yəni, məndən uzaq olsun o xaş. Ay, Cahan, gülü bacı düz deyir də. Gülü yox bir dəqiqə, gülü yox güləndəm. Söhbətinizi unutmayın, mənim doğğam qalıb üstə dağ kişnişi dedi, yadıma düşdü. Gələcəm, nuş olsun sizə, sağ olun. Tək sən gəl, ay güləndəm, tək sən gəl. Ay Güləndan bacı, çox sağ ol. Əziyyət çəkib şirib gətirib, onun bir sən nə qədər xeyri var. Kalsiyum tərkibli, sünüyə bilavasitə təsir edir. Çox qəşən şeydir bu. Bildü də bildü. Nə qədər təriflirsən, bu qonşunu nə qədər təriflirsən. Əlimin duzu yoxdur, əlimin duzu yoxdur. Sənin heç olmasa əlim var, duzu yoxdur. Mən yazığım bir dənə əlim var. Buna bax, gör nə günə qoydunuz məni, ay Cahan. Ay, bala, bir dəqiqə deyən, ay Səlim. Səlim, bir dəqiqə deyən, mən balam, bir dəqiqə deyən, əlifi kəsərsən, mamanın balası, ver mənə, ver. Erkək kişidir, nə əli kəsmək, qoy atasından qulluq eləsin də. Özüm doğrayar. Demirəm, ey, indi qulluq eləsin, sabah atağın əli sağalandan sonra da qulluq elə, yat ya. Ay, yat, dayı, belə demədə nə olar ki, sənin əlin üç günə sağalacaq. Bu qədər işdə əziyyət çək, qazan, daşı gətirib İdi izdir, iç izdir, axırda da sənə bab elə, nə bilim ey. Həyatım, gör söhbəti haradalara gətirib çıxardın. Elə bir ki, gecələr o uşaqların ağlamağına duran sən idin, onlara süd verən sən idin, onlara baxan sən idin. Ay Cahan, imkan vermirsən uşaqlarımıza düzgün yol göstərək. Sabah mən qocalanda bu mənə gətirib su da verməyəcək, indidən yaxşı tərbiyə vermək lazımdır. Uff, həlim, mənim day sənə sözüm yoxdur. Sən çox naşıqlar adamsın, deyim sənə, onu biləsən. Yiyə yenə, çörək bir ya. Amma mənə bir dənə toyuq da qoy da. Qoyun, mənə bu olam, görəm. Ay, ki, sən özüm götür də. Bəlkə qaşığı ilə ağzıma da versin. Deyirəm ki, Səlim, Amerikada necə aktorlar var, görürsən. Baxdaşa bax. Oy da gördün. Vav. Bunun çəkmək var, gör nə qədər pul xərcləyirlər. Hələ Mel Gibson-a bax, ay, krasav çıxdı. Dəyiş kanalı, dəyiş. Mənim kanalımı qoy, tezələ. İdman kanalımı qoy, mənim futbolum başladı. Tezələ, tezələ. Bak, qol olsa məndən incimin, adı idim sizə. Tezələ, dəyiş kanalı. Həlim, sən deyəsən başın xarab olub, əlin xarab olduğun kimi, hə? Görmürsən Hollywooddan film gedir, görmürsən Mel Gibson-ı, görmürsən mənim sevdiyim aktördür. Xayiş edirəm, uşağa səhv məlumatlar vermə. Melin Gibson-ə qarşılacağı yoxdur. Dəyiş kanalı, tezələ. Bax, mən sizə dedim də, bax, qol olsa... Həlim, sənin hardan başın çıxır ki, bu Hollywoodda hansı aktör var, hansı aktör yoxdur, elm adamısan, sənə nə bilim, aşk ki, o, S4H, nə bilim, nə vergi, bəhsdir də. Aşım, buna nə dəxil var, nə olar Allah aşk da olma, dəstələ. Həlim. Qolma. Can, can, sən məncə, gələ, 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 gələ. Nə istəyirsən, çörək, amma təki ağlama, təki heç yerini ağlamasın, həlim, həyatım, həyatım. Ata, sənə? Əlindəki sinirlərdir, gəlsə ürəyindən gəri. Necə bəyəm? Hər dəfə hirslənəndə ürəyin tutur, sonra da qolun ağrıyır. Anon kimi çox bilmişdi, eləmə ya. Get dəstərbə oxu. Yenə üç alıb gələcəksən üstümüzə. Beş alan gürbü görmədik. Axı, bu söhbət mənim dərslərimə necə gəlib çıxdı? Həm də ki, üç də pis qiymət deyil. Delələri var ki, o üçü də almırlar. Haa, belə oldu. Gətir telefonu, ver bura. Telefonu ver bura, tez elə. Sənə sağda telefon alacam. Əsas odur ki, zəng gəlsin, zəng geçsin. Əlim, yaxşı da, əlin ağrıyar, qışqırma. Vermirsən ki, bax, sənə söz deyirəm burada. Bax,
Cahanın yanında, Anovun yanında deyirəm sənə. Gələn dəfə 5 almasan alacağım o telefonu əlimdə. Həlim. Sənə bir dənə sadə çırtırtı telefon alacağım. O aldı gəlsin, getsin. Sür. Həlim, sən hirslənmə, əlin ağrıya bilər. Bilirəm nə yaxşı deyək, xəstə olmaq. Yalandan bir şey olan kimi, oh, bilirsən, istədiyi bir həyata keçirirsən. Ömrümdə birinci dəfə də evdə sözümü keçir. Hey, ay Messi, xəbərin yox deyə. Adam istəyir ki, iki aydan bir vırıb qolun sındırsın. Evdə sözü keçsin. Həlim. Ha. Həlim, bir də qalx ayağa. Ağrıyıram Cahan. Həlim, həyatım, sən qolun zədələndə ayağın yox ki, dur, dur, qalx ayağa. Bir də qalx, mən buna baxmalıyım. Bir də buna baxaq görək, necədir sənə olacaq, əyindir və olmayacaq. Nədir ki o? İndi bilərsən. Baxım. Aha. Aa, elə bir ki, ənvə olacaq. Sən üçün almışam həyatımı, mənası. Aa, mən almışam. Duyan giyinim də. Ay, Cahan, giyindir. Deyən, baxın, görək, necə giyincəsən, əqolun da belə oldu. Şey eləmə, narahat olma. Hə, ki? Aha, Deyan. Deyan, bir dənə. Gətir, gətir. Həlim. Kes bir dənə gözüqə baxın. Həlim, sən qolun açıldı, bağlandı ye. Aa, nə yaxşı, Cahan. Ay, Həlim. Hə? Qolun gipsə görəmiz, açılıb bağlanır belə-belə. Aa, om. Aa, fikrimdən çıxıb, Cahan. Həlim. Aa. Həlim. Çıxart bunu, çıxart. Mən başa düşdüm hər şey. Mən hər şey başa düşdüm, Həlim. Mən hər şey çox gözəl başa düşdüm. Yavaş. Oyun öndürdün, hə, mənəl? Cahan, bir səhər necədir? Necədir? Düzdür, idman zalında bir balaca əzirmişdi qolum. Gördüm, evdə mənə diqqət göstərən yoxdur, qayğı göstərən yoxdur. Dedim, heç olmasa belə eləyim. Mən də yazıq bir diqqət görüm, qayğı görüm. İyi, həyatım, bax, belə deyirsən, mən kövrənirəm. Elə bir ki, məndən az diqqət gördüm səni. Ona görə, nə bilim, ey. Həyatım, mən səni sevirəm, ey. Sən başa düşə bilmirsən. Bunu mən, sən mənim həyatımın mənasısan. Sən nəsə olsa, mən, sən pis olaram, ey, məni. Sarafa deliyiz, ha. Yox, deyirəm. Həlim, bu kifsdür. Yox. Həlim, sən də, sən bilirsən, sən. Ayşa. Amma yaxşıdır ya, ver baxın. Sağ ol, ey, Cahan. Xoşa gəldi, xoşa gəldi. Çox sağ ol. Sponsor 166 təmizlik xidməti. Sponsorlar nömrə 1 tədris mərkəzi və Madeira Mebel təqdim etdi.